Sizin için subaylıq sultanlıqdır? Valla ne fərqi var? Gör subay oldun, kişi için fərqi yoxdur. Evden çıxana kadar da, səhli yoxdur. Hiç evde de? Evde de çözdü de. Abi kişi xüsləti var da, başka da. Yox, sultanlıqdan danışır. Ha? Evde sultanlıqdan da var. Yine qarım sultanım, bitti. Evden bana sultansan da. Evde de sultansan. Kişi evinde de sultanım, çölde de. Yox, necə olur? Kişi odur ki, evinde de çölünde de sultan olsun. Ay sağ ol. Yok, sultanlık iki başlı cümle deyir. Ne dedi? Necə olur ki? Evde hanına sultanlık eləyə bilirsin. Çölde kime sultanlık eləyirsin? Ooo! Çölde? Ha, çölde. Sultanlık o demək de öyle. Ha, kadına sultanlık. Elə öz həyatımı da sultan kimi yaşamazsan da. Qadınsız. Aşık. Qadınla ya qadınsız. Ne dəxli var ki? Hər ikisi. İndi siz sultansız. Sultan sözünün mənasını bilirsiniz. Siz izah edin görüm siz ne demək sultan istiyorsunuz? Sultan sözü, yani... Rəhbər, arxeyin, öz üstünün sözünün üstündə dayanan, idarəsi bəli var, görürsün, sözünü deyən, öz işində məsuliyyətli, onun ətrafındakı insanlar onu eşidən. Amma, Gülyaz xanım, amma evdə o dediyi kimi sultanlıq eləyən bir kişidən bir ailədə vəziyyət necə olur? Yəni o evdə sözü... En son sözü kadın mı demelidir, kişi mi demelidir? Ooo, geçtiniz. Bir dakika, kulak az. Bunu söhbət değişti. Yok, ben söhbətdən söz deyim. Aslında ben böyle şeylerle görüşen kardeşim de bilir. Ben böyle şeylerle yani, razı değilim ki, kadın. Kadın ancak uşağı tərbiye eləyə bilər evde. Kadın ancak evde yemeğimi pişirib, ne tər deyim, böyle. Yani, hörmətini saxlamalısınız, söz yok. Ama benim bir hed var da, ne tər yani, kadın söz deyilsin, kadın. Hansı məsləhəti verə bilməz Ali? Yo, məsləhət, qadın məsləhət özünə məsləhət lazımdır. Qadın nətər məsləhət. Amma hər ağıllı, hər ağıllı. Roşa dinlərsən, ona bax. Yox, onlar buradan çıxıb evə gedəcək. Sən öz yerə danışdın. Mən evə gedmirəm. Hər ağıllı kişi. Roşa, necə olmalıdır? Üzr istəyirəm. Sən necə düşünürsən? Aşıq Əli ilə razısan mı? Razıyam ama elbette ki, Əlin, yani ki elbette ki, bu günleri bir bağlaca indi hamımız o barədə əziyyət çəkirik ki, yani düz elbette kadınlar, hanımlar bizə Allah'ın əmanətidir. Hamımızın anamız var, bacımız, kız övladımız var. Elbette hörmət olmalıdır ama həmişə kişi, necə deyim, indi evdə indi biz böylərimizdən də belə görmüşük ki, birinci kişinin sözü de yani ailede ama elbette ki hürmet ne bileyim məsləhət və onu da deyiblər ki yaxşı əlimla da deyir hər bir kişinin arxasında bir güclü bir qadın da lazımdır o da lazımdır o bir siz nəyə görədir çox üzr istəyirəm bəlkə bu cür demək olmaz efirdə qadın niyə arxada dayanmalıdır qadın namusu ilə qeyrəti ilə kişini ucaq. Ay sağ ol. Ağıllı yenə qabaqda kişidir. Ağıllı qadın kişiyə özünü sultan kimi hiss elətdirir, amma əslində onu o idarə edər. Onu sultan eləyən o xanımdır.